ABES körpüsünün altında Türkiye'ye humanitar yardım mentegesi teşkil olunup insanlar, herkes öz tövbesini vermeye çalışır. Akşam saat 22:00. Fevral ayının 7'sidir. Babək körpüsündən Türkiyəyə yardım üçün təyin olunan həmin məkana demək olar ki Bakının böyük bir kütləsi avtomobillə axınışır. Çox qəribədir. Heç vaxt Babək körpüsü bu qədər izdihamlı olmayıb. İndi yaxından keçən maşınlara nəzər salırıq. Demək olar ki, bütün maşınlarda sovqat aparırlar. Kimi istipal paltar, kimi yorğan döşək. Hər kəs kimin nəyə gücü satır, Türkiyəyə yardıma tələsir.